Salam, Real İntervi efirdədir. Tütünün zərərləri və ümumiyyətlə tütünün yaratdığı xəstəliklərdən və eyni zamanda ölkəmizdə tütünə qarşı aparılan təbliğat siyasətindən, yəni tütünün zərərli olması barədə aparılan siyasətdən, dövlət siyasətindən danışacağıq. Və bizim həmsöhbətimiz İctimai Səhiyyə və İslahatlar Mərkəzinin həkim-metodisti Gülnar Qasımzadədir. Qeyd edək ki, İctimai Səhiyyə və İslahatlar Mərkəzi Səhiyyə Nazirliyinin bir qurumu olaraq İctimai Səhiyyə sahəsi üzrə adından da bəlli olduğu kimi fəaliyyət göstərir. Gülnar xanım, hər vaxtınız xeyir olsun. Hoş gəlmişsiniz. Gülnar xanım, əvvəlcə İctimai Səhiyyə və İslahatlar Mərkəzinin tütün əleyhinə və tütünün zərərli olması ilə bağlı həyata keçirdiyi işlərdən danışaq və bu işlər nə dərəcədə effektivdir bugün? Məqsədinizə nail ola bilirsinizmi? Ümumiyyətlə, tütün mövzusu həm dünyada, həm də ölkəmizdə qlobal bir məsələyə çevrilib və tütün çəkməklə mübarizə hər birimizin daxil olduğu və bizim İctimai Səhiyyə və İslahatlar Mərkəzi olaraq, mütəmadi olaraq da öz tövbəmizi verməyə çalışdığımız bir mövzudur. Və tütün çəkməklə mübarizədə biz İctimai Səhiyyə və İslahatlar Mərkəzi olaraq hər günün tütünsüz olsun aksiyasına həsr olunmuş www.nosmoke.az internet ünvanı istifadəyə verilib. Eləcə də www.tobacocontrol.az internet elektron portal fəaliyyət göstərir. Hansı ki, burada biz elektron kalkulator yerləşdirmişik. İnsanlar ora daxil olub elektron kalkulator vasitəsilə. Çünki biz bilirik ki, tütün istifadəsi təkcə sağlamlığa, ekologiya və s. zərər vermir. Eləcə də büdcəyə də zərər verir. İnsanların gəlirlərinə də zərər verir. Orada onlar kalkulator vasitəsilə nə qədər siqaret istifadə etdiklərini yazaraq, müvafiq xanaları dolduraraq hesablaya bilərlər ki, öz büdcələrinə də nə qədər ziyan vururlar. Bundan əlavə bizim tütündən imtina et mobil əlavəmiz də var. Onu telefonlara yükləyib tütün istifadəsinin zərərləri, ümumiyyətlə, siqaretdən necə imtina etmək olar kimi məlumatlar da əldə edə bilərlər. Digər fevral ayından da bizim qaynar xəttimiz, tütündən imtina et qaynar xəttimiz fəaliyyətə başlayıb artıq. Biz bu qaynar xəttdə həm tibbi, həm psixoloji yardım göstəririk pasiyentlərə. Həftə içi hər gün səhər saat 10:00-dan axşam 18:00-a qədər zəng edib tibbi psixoloji tövsiyə əldə edə bilərlər və zənglərin anonimliyi qorunur. Və bu, əlbəttə, bizim üçün sevindirici haldır ki, biz əhaliyə bunu çatdıra bilirik və zənglərin, bizə müraciətlərin sayı günü-gündən artır. Amma bir tərəfdən də bizi məyus edən haldır ki, siqaret istifadəçilərinin sayı bu qədər artıb, gənclər arasında artıq yaş həddi demək olmaz biz bu mövzuda deyək ki, hər hansısa bir yaş həddi var. Gənclik dövründən biz bilirik ki, başlayır siqaret çəkmə vərdişləri və bundan əlavə biz İctimai Səhiyyə və İslahatlar Mərkəzi olaraq marifləndirici çap materialları hazırlayaraq əhaliyə tütünün zərərli vərdiş olduğunu, tütünün zərərləri sağlamamıza nə qədər zərərli verdiyini çatdırmağa çalışırıq. Bax, siz qeyd edirsiniz qaynar xətt, eyni zamanda internet portalı. Nəticələr nədir? Yəni, müraciət edənlər var mı bu müddətdə? Bəli, bu müddət ərzində təəssüflər olsun ki, həm gənclər, həm yaşlı nəslin nümayəndələri, eləcə də xanımlar, əzizlərinə kömək olmağa çalışan insanlar da müraciət edirlər ki, onlar necə yaxınlarını, doğmalarını bu vərdişdən uzaqlaşdıra bilərlər və yaxud sadəcə siqaretin nə kimi zərərləri var, məlumat xarakterli də zənglər daxil olur ünvanımıza. Mən nömrəmizi də qeyd etmək istəyirəm. 050-870-45 əlaqə nömrəsidir və istər zəng vasitəsilə, istər WhatsApp vasitəsilə əlaqə yaratmaq mümkündür. Bundan əlavə qaynarxat@isim.az elektron ünvanına da poçt ünvanlayaraq öz şikayətlərini, öz hansı mövzuda kömək almaq istəyirlərsə onu bildirə bilərlər. Biz ilk öncə anamnez topluyuruq. Hansı xəstəliklərdən əlavə xəstəliklər varsa, xroniki xəstəliklərdən şikayətlənirsə onları öyrənməyə çalışırıq. Daha sonra isə ehtiyacdırsa, başqa bir həkim mütəxəssislərə yönəldirik, klinik
müayinələrdən keçmək üçün. Bununla yanaşı da əlbəttə ki, öz tibbi və psixoloji tövsiyələrimizi veririk. Bax, siz tövsiyələr hazırlayırsınız. Bəli. Yəni, metodikə tövsiyələr hazırlayırsınız və bu tövsiyələr sonradan yəqin ki, xəstəxanalara, digər tibb müəssisələrinə təqdim olunur. Tütünlə bağlı hazırlanan tövsiyələrin, gəlin biraz təfərrüatını bizə danışasınız. O tövsiyələrdə nələr var? Yəni, tutalım, tibb müəssisələrində nələr məsləhət görülür? Biz ilk öncə gəlin nəzər yetirək ki, tütün istifadəsi bizim sağlamlığımıza hansı mövqələrdən zərərini yetirir. Biz ilk olaraq tütün məhsulları deyəndə hər kəsin ağına ağciyərə onun zərəri gəlir, amma tütün istifadəsinin zərəri belə deyək, ağciyərindən məhdudlaşmır. Bütün orqanizmin bütün orqanlarına öz zərərli təsirini göstərir. Ağız boşluğundan tutmuş, diş və diş ətlərindən tutmuş, qan xərçəngi kimi, uşaq boynu xərçəngi kimi və digər ümumiyyətlə tənəffüs yollarının xəstəlikləri kimi, bütün qeyri-infeksion xəstəliklərin belə deyək, yaranma səbəbidir siqaret istifadəsi və dünya səviyyəsində də qeyri-infeksion xəstəliklərlə mübarizənin tərkib hissəsidir, tütünlə mübarizə, belə deyə bilərik. Və xəstəxanalarda istər həkimlər, istər bugünkü dövrdə artıq mən bayaq qeyd etdim ki, gənclərin arasında da artıq siqaret istifadəsi artdığına görə biz pediatrlara da uşaqlıq dövründən onların bu zərərli vərdişlərə meyli olmasın deyə biz pediatrlara da tövsiyə edirik. Biz ictimai səhiyyə mütəxəssisləri olaraq da, həkimlər olaraq da daim və daim əhalini marifləndirməyə çalışırıq. Bunun ziyanları barədə, orqanizmə ziyanı barədə, gələcəkdə törədəcəyi fəsadlar barədə ki, bunun qarşısını indidən ala bilək. Baxın, ümumiyyətlə, tütünün başqa, belə deyək, siqaretin başqa növləri də vardır. Yəni ki, məhz o tütünün belə götürək, yəni qəlyan yaxud məsələn, indi daha çox təbdi olan elektron siqaretlər var. Amma elə elektron siqaretlərin üzərində deyənək, yəni qərb alimləri sübut eləyir ki, elektron siqaretlər də əslində tütündən asılığı azaltmır, əksinə artırır və onun da öz ziyanları var. Bəlkə biz bu barədə danışaq, çünki bu da çox vacib bir məsələdir və xüsusilə yeniyetmələr bugün müşahidə edirik ki, məsələn, siqaret çəkmir, deyir ki, mən elektron siqareti üstünlük verirəm və güya ki, bu daha, belə deyək, rahatdır, heç bir onun sağlamlığa ziyanı, fəsadı olmur. Necə bilirsiniz, yəni bunu necə dəyərləndirmək olar? Ümumiyyətlə, tütünün tərkibində 4000-dən çox, yəni siqaretin tərkibində daha doğrusu, 4000-dən çox zərərli maddə var və onun artıq 250-sinin kanserogen maddə olduğu sübut olunubdur. Və bəzən siz düz vurğuladınız ki, insanlar tütündən imtina etmək məqsədi ilə bu elektron vasitələrə üstünlük verirlər. Amma o, belə deyim, onların sübutu bugünə qədər, yəni onlar sübutu olmayıb. Bəli, heç bir sübut yoxdur və əksinə onlar sırf nikotin tərkibli olduğu üçün daha da asılıq yaradırlar, daha da təhlükə törədirlər orqanizmdə. Yəni, normal, belə deyək, siqaretdən daha təhlükəli bir vasitədir. Mən bu məqamda istəyərdim, elə tamaşaçılarımızı da deyək ki, elektron vasitələr, yəni siqareti göyə tərk etmək üçün insanların üst tutduğu elektron vasitələr əslində siqaretdən daha çox asıllıq yaradır. Ona görə də bu mütləq şəkildə nəzərə alınması bir faktdır. Buyurun. Bəli, və mən burada həm də pasiv siqaret çəkmədən də danışmaq istəyirəm. Çünki pasiv siqaret çəkmədən... Bəli, bu da kifayət qədər çox ciddi bir məsələdir. Bəli, çünki bayaq sadaladığım qeyri-infeksiyon xəstəliklər, o tənəffüs sistemi xəstəlikləri, ürək-damar sistemi xəstəlikləri, şəkərli diabet, hansı ki, bu dəqiqə şəkərli diabetin yaranmasında ən, belə deyək, qlobal faktorlardan biri siqaret istifadəsidir. Bəzən insanlar fikirləşir ki, sıfır siqaret çəkən insanlarda bunlar müşahidə olunur. Xeyr, pasiv siqaret çəkən insanlarla da bunlar kifayət qədər müşahidə olunur və çox təəssüf ki, bu qeyri-infeksiyonlu xəstəliklər insanların ölüm səbəblərini də 36-40%-a qədərini təşkil edir. Ona görə də biz siqaretin zərərini təkcə siqaret çəkən insanla məhdudlaşdıra bilmərik. Biz ətrafda olan günahsız insanları, körpələri, hamilə qadınları da nəzərə almalıyıq. Yəni, pasiv siqaret çəkmə elə aktiv siqaret çəkmə qədər çox təhlükəli bir məsələdir. Bəs pasiv siqaret çəkmədən əziyyət çəkməmək üçün, belə deyək, nə məsləhət görərdiniz? Bax, İctimai Səhiyyə və İslahatlar Mərkəzinin nümayəndəsi olaraq, hər halda sizin bir tövsiyələriniz var bundan bağlı. Məsələn, ailədə tutaq ki, ailə başda siqaret çəkir və ailə üzvləri istər-istəməz bu pasiv siqaret çəkməyə məruz qalırlar. Nə məsləhət görərdiniz?
Bəli, ümumiyyətlə belə deyim, bəzən siz dediniz ailədə siqaret çəkən, bəzən valideynlər özlərinə belə təsəlli verirlər ki, mən siqareti çöldə çəkdim, gəldim evə, uşaqlarımla rahat oynaya bilərəm, heç bir problem olmaz. Amma unudurlar ki, siqaretin tüstüsünün zərərli o maddələri onların paltarlarına hopur və onlar öz övladlarıyla yaxın təmasda olurlar. Və bu da istər-istəməz o zərərli maddələr ən kiçik, belə deyək, ağciyərin ən kiçik hissəciklərinə qədər gedib çata bilir. Ölkəmizdə düzdür, ictimai nəqliyyatda, qapalı məkanlarda buna məhdudiyyətlər qoyulsa da, qadağalar qoyulsa da, biz hələ də insanları passiv siqaret çəkmədən tam olaraq qoruya bilmirik. Buna tövsiyə olaraq da deyə bilərik ki, o qapalı məkanlarda əgər siqaret çəkən insanlar varsa, bunu onlara xəbərdarlıq eləmək olar və yaxud həmin məkandan uzaqlaşmaq olar, havalandırılması daha yaxşı olan məkanlara keçmək olar. Əgər evdə, ailədə isə, onda mütləq və mütləq siqaret çəkən şəxsə xəbərdarlıq etmək lazımdır ki, çöldə çəksin siqaretini, mümkündürsə. Ümumiyyətlə, bilirsiniz, tütün çəkmən, bunu çəkməyin, belə eləyən tövsiyələri verə bilmərik. Bunun ən bizim üçün bir tövsiyəsi ola bilər ki, ümumiyyətlə, siqaretdən imtina eləyin. Aha. Bəli. Yəni, bu da elə bir vərdiş, dərərli vərdişdir ki, müəyyən insanlar imtina edə bilmirlər. Ümumiyyətlə, varmı belə bir statistika ki, məsələn, tüstü qapalı məkanda siqaret çəkildikdən sonra nə qədər qala bilir, neçə müddət saxlaya bilir öz effektivliyini? Mən bayaq qeyd elədim, məsələn, qapalı məkanda qalması bir qırağa, o bizim əşyalarımızın üstünə hopur. Hətta əşyaların üstünə hopur. Bəli, paltarların üstünə hopur. Yəni, onun həmin qapalı məkanda olub-olmamasının artıq, belə deyək də, bir vacib əhəmiyyəti olmaz. Çünki əgər orada olan insanların əşyaların üstünə hopursa və daim onlardan təmasdadırlarsa, nəfəs alırlarsa, bu nə dərəcədə təhlükəli olduğunu bir daha göstərir. Günah xanım, ümumiyyətlə, bax, yenə də mən istəyirəm mərkəzin fəaliyyətinə qayıdaq. Yəni, biz kifayət qədər müşahidə edirik bu, demək, tütünün zərərləri ilə bağlı mərkəz tərəfindən həyata keçirilən layihələr, hətta posterlər paylaşılır, müəyyən tövsiyələr verilir. Ümumiyyətlə, bu məsələyə insanların yanaşma tərzi necədir? Məsələn, tutaq ki, bax, sosial şəbəkələrdə, ya ümumiyyətlə, məsələn, internet portallarda, ya ictimaiyyət arasında götürək. Yəni, insanlar sizin bu hərəkatı qoşulurmu, dəstəkləyirlərmi, yəni yüksək səviyyədə? Çünki bilirsiniz, bəzən, məsəl üçün, deyirlər ki, siqaretdir də, yəni siqaret nə edəcək ki, məsələn, heç, yəni, bu siqaret hansısa bir, tutaq ki, bəlanı törədə bilməz, sadəcə bu bir təbliğatdır. Amma bunun həqiqətən təbliğat olaraq və düzgün təbliğat olduğunu qəbul edən insanlar necə, yəni onların reaksiyası necədir bugün? Yəni ki, bir müşahidə edirsiniz. Bəli, ümumiyyətlə, tütün çəkməklə mübarizədə istər kütləvi informasiya vasitələrinin, istərsə də sosial şəbəkələrin rolu əvəz olunmaz. Yəni, onların rolu vacibdir bu məsələdə. Siqaret çəkən insana bir sual versək, nə üçün siqaret çəkirsiniz? O insanların bəlkə 80%, 90% nə üçün siqaret çəkdiyini bilməyəcəklər. Ona görə də bu belə görsənməyinə baxmayaraq, siqaretin zərərini, tütün məhsullarının zərərini haqqında məlumatsız olan çox insan var. Hətta çox insan var ki, məlumatsızdır. Bəli, bəli. Onlar sadəcə zərərli vərdişdir deyirik, amma onlar onun nə kimi zərərli olduğundan, çünki biz gələn müraciətlərdən, gələn suallardan, bizim sosial şəbəkələrdə paylaşdığımız posterlərə, məlumatlara gələn suallardan anlaya bilirik ki, bir çox insan bundan xəbərsizdir. Ona görə də biz kütləvi informasiya vasitələrinin, sosial şəbəkələrin rolunu, bu kimi marifləndirici tədbirlərin rolunu dəfələrlə vurğuluyuruq ki, yəni biz ictimaiyyətə, əhalinin qeydinə qalaq, ictimaiyyətə bunu düzgün şəkildə çatdıra bilək. Aha. Və son olaraq da, Günar xanım, deməli, baxın, bugün tutaq ki, siz müəyyən bir tövsiyələr təqdim edirsiniz. Ümumiyyətlə, necə bilirsiniz? Yəni, yaxın gələcəkdə proqnozlar varmı ki, Azərbaycanda tütün çəkmə vərdişlərini artıq bir çox insanlar, cəmiyyətin əksər təbəqəsi bunu bilsin, informasiyalı olsun və artıq bundan imtina prosesi başlansın. Yəni, tutaq ki, gələcəyə qabaqlanma, bu kimi belə bir proqnozlar varmı? Bəli, bilirsiniz, gec də olsa insanlar üçün vacib olan şey onların sağlamlığı olur. Yəni, onların ən gec düşünsələri də olur. Və bu COVID pandemiya vaxtında biz müşahidə elədik ki, nə qədər insan. Çünki biz dəfələrlə vurğuluyurduq ki, COVID virusuna yoluxan insanlar immun sistemində zəifləmələr müşahidə olunurdu və bu zərərli vərdişlər onları daha da zəiflədirdi. Kömək eləyirdi, bildirmə arası. Bəli, bəli. Ona görə də zərərli vərdişlərdən imtina edənlərin sayı da artmışdı artıq.
Ona görə də bəli, mən düşünürəm ki, bəli, gələcəkdə. Çünki bilirsiniz, mən bayaq sadaladım, bir neçə qeyri-infeksiyon xəstəliklərinin yaranma səbəbidir tütün. Ona görə də ondan imtina ən ağıllı üsuldur ki, digər qeyri-infeksiyon xəstəliklərə yoluxmasın insanlar. Və biz bu məlumatları nə qədər əhaliyə çatdıra bilsək, onları marifləndirə bilsək, onlarda təsəvvür formalaşar, fikir formalaşar və əlbəttə ki, niyə də olmasın, onlar tütündən imtina edəcək. Ülər xanım, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və tütünün zərərli tərəfləri ilə bağlı çox maraqlı məlumatları tamaşaçılarımızla bölüşdüyünüzə görə. Qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Respublikası Səhiyyə Nazirinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin həkim metodisti Gülnar Qasımzadə idi. Biz Gülnar xanımla tütünün zərərli vərdişlərindən və tütünün zərərli olması ilə bağlı həyata keçirilən dövlət siyasətindən, daha doğrusu konkret təbliğatdan danışdıq. Salamat qalın.